Ermənistan Silahlı Qüvvələrinin baş qərargahı baş nazir Nikol Paşinyan hökumətin istifasını tələb edib. Yeni xəbər xəbər verir ki, baş qərargah Paşinyan və hökumətin dərhal istifasını tələb edən bir açıqlama yayıb. Ermənistan Respublikası Silahlı Qüvvələrinin baş qərargahı Silahlı Qüvvələrin baş qərargah rəisinin birinci müavininin əsassız səbəblərdən, milli maraqlar nəzərə alınmadan, yalnız şəxsi və emosionallığa əsaslanan iddialarla vəzifəsindən azad edilməsinə qəti etirazını bildirir. Ermənistan Silahlı Qüvvələri uzun müddətdir mövcud hakimiyyət tərəfindən silahlı qüvvələri nüfuzdan salmağa yönəlmiş hücumlara səbirlə dözürlər. Lakin hər şeyin öz həddi var. Ermənistanın baş naziri və hökuməti böhran və erməni xalqı üçün taleyifli vəziyyətdə kifayət qədər doğru qərar qəbul edə bilmirlər. Mövcud vəziyyətlə əlaqədar olaraq Ermənistan Silahlı Qüvvələri Baş Nazirinin və Ermənistan Respublikası Hökumətinin istifasını tələb edir.